Ulduz! Ay Ulduz! Ulduz! Sabahın xeyir, ay Fəridə. Hər vaxtın xeyir. Ələsgər evdə? Hə, evdədir. Nə lazım idi? Sabahın xeyir, ay Fəridə. Sabahın xeyir. Ələsgər, maşın sürə bilirsən? Yox, qədəsi maşın sürə bilmirəm. Nə lazım idi? Cəmalı xəstəxanaya aparmaq lazımdır. Mən bir adam tapım aparsın da. Dayanmır deyə. Hara aparasın? Şəhərə. Sağ olsun Sərvinaz xanım Ayıldız. Deyən kimi etiraz eləmədi. Ona görə şəhərə aparmaq istəyirəm. Onun təzə iş yerinə. Memoriala. Hə. Allah səbəb salsın. Sərvinazın yanına aparırsın. Hə. Hə, lap yaxşı. Mürşüd, salam qardaş. Evdəsən? Onda qardaş, otur maşına, gəl Cəmal gilə. Cəmal biraz nasazlayıb, onu şəhərə xəstəxanaya aparmaq lazımdır. Yox, yox, heç kimi götürmə. Üçümüz gedəcək, elə mən də gedəcəm səndən. Sən də getsən. Nə vaxta gələrsən? Oldu qardaş, oldu. Fərdə başı, gedin hazırlaşın, 10 dəqiqəyə gəlir. Çox sağ ol, Ələsgər. Buyur. Sən niyə getsən, Qonşudur da, gedək görək, bəlkə bir şey lazım oldu.